Hər vaxtınız xeyir olsun İmedia TV-nin dəyərli izləyiciləri. Xoş gördük hər birinizi. Uzun müddətdən sonra nəhayət ki, klinik psixoloq, həkim psixoterapevt Əli Nağıyev də birlikdə sizin qarşınızdayıq. Xoş gördük sizi, doktor. Necəsiz? Sağ ol, günaydın. Çoxdan da mən də istəyirdim ki, sizinlə bir müsahibə eləyək, yenə söhbət eləyək. Çox böyük həvəslə. Buyurunuz. Bir bilirsiniz ki, sizin söhbətləriniz üçün o qədər darıxan izləyicilər, hətta özümüz də o qədər darıxmışıq ki, və həm sosial şəbəkələrdən, Instagramdan, həm YouTube-dan bütün izləyicilər aylardır israrla yazır ki, Əli doktorla niyə yeni çəkilişlər yoxdur, niyə yeni verişlər yoxdur? Ona görə istədik ki, biz sizinlə bugün maraqlı bir söhbət edək. Böyük həvəslə. Mən çox sevinirəm ki, belə maraq var və onu hiss edirəm açıq. Doktor, yalnızlıq bir seçimdir yoxsa psixopozuntu? Yalnızlıq? Yalnızlıq nəyə nəzərdə tutursan? Mən psixoterapevt kimi baş sizin suallar verim. Nə deyirsən yalnızlıq? Bu dünyada öz istəyirəm, bütün problemlərin deməli 70%-in təxmini mənim öz yanaşmamdır. Oradan irəli gəlir ki, yəni problem deyəndə insanlar arasında ünsiyyətlərin, konfliktlərin səbəbləri. Sözlərə verdiyimiz mənalar müxtəlif olur. Hər kəs başqa cür qarşı. Bir söz deyirsən, tox ki, məsələn, sevgilinə bir söz deyirsən, ya yaxınına, doğmana, onunla sənin sözün eyni məna daşımırsa, konflikt başlayır. Yalnızlıq ona görə soruşur. Gəl dəqiqləşdək, ortaq məna verək ki, tamaşaçılara da aydın olsun, yalnızlıq deyilə biz nəyə nəzərdə tutulur. Çünki klinik psixologiya yalnızlıq hissdimi, emosional vəziyyətdimi, yoxsa fiziki olaraq tək qalana mı yalnız deyirsən? Yalnızlıq öz daxili aləminə heç kəsi buraxmamaq, buraxa bilməmək. Bəlkə tənhalıq hissi deyək onda, emosional hal deyək ona biz. Demək olar. Ha, tənhalıq hissi. Bir var, belə danışıq da, uğursuz şəxs həyatı var, təkdə heç kimə alınmır. Bu ayrı bir şeydir. Bunun nəzərdə tutursa, yoxsa insanda davamlı tənhalıq hissi var, sanki heç vaxt tənhalığı həll olunmur, belə mi? Əslində düşünürəm, heç kəs tək qalmağı istəməz bilərəkdən. Yəni, təkliyi seçibsə, uğursuz münasibətlərdən sonra bu seçimə, bu belə deyim, bu istəyir. Əgər uğursuz münasibətlərdən sonra tək qalmağa meyllənib və tək qalmaq istəyirsə və qəlbin qapılarını el arası demişkən də, o psixoloq dili deyil, amma el arası anladığımız səviyyədə, qəlbinin qapılarını taybatay bağlayıb, qıfıllayıbsa, onda burada psixi travmalardan söhbət gelir. Psixi travmalar, yəni ünsiyyətin alınmaması, onun da kökündə duran o insanın iki səbəb, həm ruhi tərəfdən dərin problemləri ola bilsin var, həm də psixoloji tərəfdən travmaları var, uşaqlıqdan gələn, məsələn, ailədə gördüyü uğursuzluq, uğursuz bir ailə nümunəsi var və s. Yəni, ruhi deyəndə psixoloji deyəndə mən ayrıdım, fikir verdim mi? Mənim üçün ruhi problem ayrıdır, psixoloji ayrıdır. Bunu mən ruhi psixologiya aspektindən deyirəm ki, bu ayrı bir söhbətimizin mövzusudur. Beləliklə, əgər bir insan tək qalmağa meyllənirsə, iki səbəbdən meyllənir. Birinci səbəb onun psixi travmaları var. İkinci səbəb o ruhən yetkindir və yalnız Allaha doğru yönəlmək istəyir. Bu ikinci səbəb çox az nadir rast gəlmiş. Yəni psixi travmalar var deməkdir. Əgər tək qalmağa meyllənirsənsə, qorxursansa ki, yenə uğursuzluq olacaq, heç kimə inanıb, etibar edib, güvənə bilmirsənsə, təbii sənin travmaların var deməkdir. Bunlar müalicə olunmalıdır qızım. Artıq bu hekayə normal yox, patoloji psixologiya hekayəsidir. Bəs hansı insanlar özünü yalnızlığa məhkum edir, belə daha dərin açsaq? Yəni... Kim məhkum edir? Bayaq dediyim kimi, biraz doğrudan da xırdalamaq olar. Məsələn, mən əgər tutaq ki, bir dəfə şəxsiyyət qurmaq istədim, nakamlı oldu, ayrıldıq, mübahisələr çox oldu və s. İki dəfə qurmaq istədim, mübahisələr çox oldu, ayrıldıq, üç dəfə qurmaq istədim, ayrıldıq, təbii dördüncü dəfə bunu istəməyə bilərəm artıq ki, məndə alınmır. O əl qolunu sallayıram, məyus deyirlər, dələbcə yes, yəni məyus oluram. Buna psixoterapiyada frustrasiya deyirlər, yəni frustrasiyaya uğrayıram, bu frustrasiya məndə depresiv hal özünə qapanma yaradır. Bu birinci məsələ. İkinci məsələ, mən qurbanam. Kimin qurbanıyam? Toksik münasibətlər qurbanıyam, narsist qurbanıyam. Narsist valideyn olubdur və mən həmişə əzilmişəm, indi də əzilməkdən həzz alıram və gedib özümə psixopat deyək də buna, yəni şəxsiyyət pozuntusu, narsistik şəxsiyyət pozuntusu olan bir insan tapıram və yaxud da ki, sərhədyanı pozuntular deyirlər, borderline tipli bir şəxsiyyət tapıram və onun əzabına düçar oluram hər dəfə. Hər dəfə də əzabla qaçıb qurtuluram, qaçıb qurtulmaq çalışıram və yeni ünsiyyətdə də yeni eyni şey alınır. Yenə gedirəm, özümü istismara verirəm. Aydındır mı? Və bu da məni yormağa başlayır, yenə qaçıram. Bu da bir ayrı bir söhbətim, hekayəmiz. Burada da artıq yenə demək ki, valideynlərlə ünsiyyət travması var. Erkən uşaqlıqda çox böyük ehtimalla. Biz özümüz gedib seçirik bilərəkdən o psixopozuntu olan bilərəkdən, insanları, yox, yoxsa... Bilmeyərəkdən şüuraltı seçirik.
bilərək mən seçmərəm ki, mən incidəni. Mən incidilməkdən həzz aldığımdan heç xəbərim yoxdur. Bir çox insanın xəbəri yoxdur ki, o tənhalıqdan, incidilməkdən, depresiyadan, həsrət çəkməkdən həzz alır. Və bu, bunun həzz mənbəyi ancaq budur. Döyülmək, söyülmək, əzilmək. Mazoxistik bir təfəkkürü var. Və narsistin qurbanı olur elə şəxsiyyətlər. Bu ikinci misal. Və tənhalığa düşər olan üçüncü misal. İnsan bir mono sevgiyə qadirdir. Bir nəfəri sevir. Bir nəfəri sevdi mi? Sevdi. O insan dünyasını dəyişdi. Öldü, getdi məsələn. Mənim öz doğmanım. Atama bağlılığı olubdur, sevgisi olub. Atamdan sonra başqa kişi tanımıram deyib. Yəni, bir kişi olaraq onu görmüşəm deyib. Və özünü o mənada tənhalığa məhkum edib. 74 yaşı var, öz həyatımda yəni, o mənada narazı deyib ki, mən özüm buna məhkum etmişəm. Məsələn, belə hekayələr də var. Hekayələr müxtəlifdir təbii. Və baxın, hər üçündə psixotravma hekayəsi var. Var, hər üçündə psixotravma. Bir, üç misal var, belə misallar göstərə bilərəm sənə. Başqa misallar təbii yada salmaq olar, amma məntiq nədir? Məntiq budur ki, əgər kimsə tək qalmağa bilinərsə, bu yalnız o halda normal haldır ki, bu insan Allahla ünsiyyəti artırmaq istəyir. Onda belə tam axıra kimi normal deyil. Məsələn, mən sənə bir misal çəkim. Qədim Hindistanda belə bir Varnaşram Dharm deyiləm, dini yol olubdur. Varnaşram Dharm nədir? Varna və aşram var. Varna bildiyin kastalardır. Amma bizə aşram tərəfi var. Aşram isə insanın həyatı mərhələləridir. Demək, kişi xeylağından gedir sürəl, qadınlar bəs fərqlidir. 25 yaşa qədər Brahma çağı idi. Bu insan 25 yaşa qədər demək ki, ailə zad qurmur, ancaq oxuyur, öyrənir, ruhi yetkinliyə qovuşmağa çalışır və ruhi biliklər əldə edir. Dünyəvi və ruhi biliklər. 25 yaşdan 50 yaşa qədər ailə həyatı sürür. 50 yaşa qədər ailə həyatı sürür və buna deyirlər ikinci mərhələ, qrihastha mərhələsi. Qrihastha, ad belə. Qrihastha. Belə sanskritdədir. Yəni, bu dövrdə ailə başçısı rolunu oynayır, ailəsini təmin edir, gələcəyin ailəsini təmin edir və s. və ilaq, övladlarını təmin edir, bitirir. 50 yaşında bitirməlidir bunu. 50 yaşından sonra bu vanaprasta deyirlər, tərki dünyalığa hazırlaşır. Özünü tənhalığa. Məqsədli şəkildə gedirdi o etaplar özü bilər. Bu, Allahla ünsiyyət düşündür. Vanaprasta, 75 yaşına qədər, 70-li yaşlara qədər bu adam ruhi bilikləri daha da zənginləşdirir və özünü məhkum edir pulsuzluğa, maddiyyatsızlığa və tənhalığa. 75-dən sonra 100-ə qədər. Şərti 4 ilə bölür. Adam var, 60 il ömrü var. Özü onu hiss edib bölməlidir, o ayrı şeydir. Amma 100-ə, 75-dən 100-ə qədər buna sannyasi deyirlər. Sannyasi yəni tamamilə tərki dünya, amma necə tərki dünya? Bir var gedirsən, meşəyə dağa çəkilirsən özü və bu, o dediyim üçüncü mərhələdir. Bir də var tərki dünyasan, amma insanlara tərəf gəlirsən. Niyə gəlirsən? Cütlər yaratmağa, ailə qurmağa yox artıq. Gəlirsən Allahı təbliğ etməyə. 25 il Allaha doğru getdim mi? Tamam mı? Hulinasiya çatdım mı? Allahı tanıdım mı? İndi gəlirəm Allahı təbliğ etməyə. Sanmiyasın. Yəni, əgər bir insan tənhala özünü, bax, bu üçüncü mərhələ kimi Allahla ünsiyyəti çatmaq, sonradan onu insanlara çatdırmaq üçün gedirsə, buna deyirlər, deməli, normal məncə bu, ruhi psixologiyada cəhətdən normal yalnızlıq halıdır. Bir də bu patologiya, qalan hamısı patologiyadır. Qalan hamısında bir nə var? İnsanlardan küsmə var, cəmiyyətdən küsmə var, travmalar var və s. və ilə xeyir. Yəni, bu mənada yalnızlığın doğru olmadığını düşünürəm. Əgər bir insan həqiqətən də ilahi yol gedib, meditasiya yol gedib, Allahın ünsiyyət qurub, sonradan insanı çatdırmaq məqsədi güdmürsə, onun tənhalığı normal hal deyil və onun tənhalığı nə özünə cəmiyyətə xeyir deyil. Elə tənhalığın axırı xəstəliklərdir. Daimi psixomosomal gərginlik, doyumsuzluq, həyatdan həzz almamaq və nəhayətdə müxtəlif xəstəliklər, o cümlədən xərçəng, ürək qan damar xəstəliklərinin daha erkən rastlanması. Təsadüfü deyil ki, belə bir statistik elmi məlumatlar da var. Məsələn, tənha yaşayan kişilər, ailə qurmayan kişilər, dünyəvi həyat yaşayanlar, ruhi psixologiyadan getmir söhbət, ruhi dərinlikdən getmir. Deməli, bu kişilərin ömrü çox qısalır və onlarda ürək qan damar sistemi xəstəlikləri və xərçəng xəstəliklərinin rast gəlmə tezliyi daha yüksəkdir. Ki, ölüm səbəbi də bunlardır. Bu mənada o yalqızlıq, yəni o tipli yalqızlıq, yəni Allahı axtarmayan yalqızlıq, yalnızlıq heç də yaxşı bir hal deyil, yəni normal psixologiya vəziyyəti deyil. Hal-hazırda kimə yaxınlaşsan, bu həmin situasiya var. Hətta indi daha çox gənclərdə var ki, mən baxırsan, yəni kənara çəkilir, insanlardan uzaq durmağa çalışır, özünə qapanır. O gənc özünə sual verməlidir. Mən bunu reaktiv olaraq, yəni kiməsə qarşı incidiyimə görə, uğursuzluğuma görə eləyirəm. Yoxsa mən ünsiyyətlərim hər şey əla idi. Sadəcə mən özüm ünsiyyətlərdən imtina edirəm ki, ali ünsiyyət sahibindən ünsiyyətə girim. Ali ünsiyyət sahibindən ünsiyyəti öyrənim və onu insanlara çatdım sonraki mərhələdə.
Bunun için tabii qədim Hindistan dediği kimi 100 il ömürdən getməyə bilər də, şəbə ömrümüz daha qısadır. Bir mərhələdə deyirəm hə, məndə hər şey əladır. Ünsiyyətləri qura bilirəm, hər şey qaydasındadır. Amma mən ünsiyyətlərdən imtina edirəm könüllü şəkildə ki, Allahla ünsiyyəti kamilləşdirim, özümü tanıyım, Allahımı tanıyım, bir mərhələyə yetişim, yetkinləşim, heç kimdən psixoloji asılı olmayan dərəcədə möhkəm və bütöv olum. Ondan sonra insanlara nəsə pay aparım. Bu ayrı-ayrı məsələ. O ehtimalı çıxsaq, məsələn, mən özümdən də bunu çəkim. İllər əvvəl mən də o seçimdə olmuşam ki, fikirləşmişəm ki, heç kəs məni başa düşmür. Ən yaxınlarım belə, ətrafımda heç kəs məni anlamır, başqa düşüncə tərzindədir. Və mən də o qənaətə gəlmişəm ki, insanlardan yenə də kifayət qədər ünsiyyətə çəkim. Uzun çəkib onda qızım. Bu yeni yetməlik. Uzun illər çəkib. Bəli, yeni yetməlik xarakteridir, üsyankarlıq və s. yanır, bəli, özün təsdiq dönəmidir. O dönemdə sən mən də varam demək istəyirsən, sənin mən də varamın təbii ki, sənin üçün bəbəlik dövründən, erkən uşaqlıqdan əziyyət çəkən və altını dəyişdirən, çimizdirən valideynlər bunu qəbul etmir ki, bu çığırğan çağa indi öz şəxsi fikir irəli sürür. Bu da valideyn övlad münasibətlərindəki bir konfliktlər məsələsidir, bu da ayrı bir söhbətin mövzusudur. Hər şey ailədən gəlir də onda, doktor? Yalnızlığın səbəbi də? Hər şey ailədən yox, belə də götürək. 30-30-30, 33-33 prinsipi var. 33% ailədən gəlir, 33% cəmiyyətdən gəlir, 33% bizim ruhumuzdan gəlir. Üç yerə bölünür təxminən. Yəni, ailədən gələn hissə var, cəmiyyətdən gələn hissə var və ruhumuzun missiyasından gələn bir çağırış var. Bizim dünya görüşümüz belə formalaşır. Cəmiyyətə qoşulmağa da insanın ailəsindən irəli gəlir də. Elə insan var ki, yəni ailə onu cəmiyyətdən də tədric edir, dostları da yoxdur, əhatəsi də yoxdur. Aydındır. Yəni o ailənin problemidir. Bəli, o ailənin özündən də, öz tək ailənin deyil ha. Mən həmişə sistem terapevti kimi, mən sistem terapiyasının üstünlük verirəm. Sistem terapevti nə deməkdir? Ailə sistemdir, məhəllə sistemdir, dövlət bir sistemdir. Yəni dövlətin və ailə sistem, məhəllənin və tutaq binanın və ailənin və qohumların içində bir nəfər psixi problemi varsa, o bütün sistemin problemidir. Eləcə də bir ailədə götürsək, dediyin kimi uşağı çox sıxma, boğmaya salıb təcrid edir və s. edirlərsə, o ailənin özündən yuxarılarda da problem var. Yəni yuxarı nəsillərdə. Araşdırsan o problem 5 min, 7 min, 10 minlik travmadır bəlkə. Ata-oğlu döyüb, ata-oğlu döyüb, onlardan misal çəkirəm, ata-oğlu döyür, ata-oğlu döyür. Gəlib pasiyent mənim yanıma, baxırsan ki, bunun elə atası da həmin günü yaşayıb. Onun atası da ona əzabı verib, onun atası da ona və bu şəkildə zəncir çox uzun illərə gedə bilər. Bu psixologiyada, buna mən hətta genetik psixologiya deyərdim. Bəli, psixologiya gendən keçmir, düşüncəmiz gendən keçmir, düşüncə tərzimiz də gendən keçmir, amma tərbiyə ilə keçir. O da bir növ genetik təsirdir. Nəyə görə? Valideynlərin təsiri orada rol oynayır. İnsan özünün amma fərqində deyil də ki, bu atasını yoxdur. Məsələn, belə bir 33% prinsipinə götürək. Tutaq ki, mən dolduran bir bir ailədə ki, orada sıxma, boğma var, evdə gec gəlmə, tez çıx, gec çıx, haradasan, hesabat ver və s. Amma cəmiyyətdə baxıram, yox, cəmiyyətdə azadlıqlar var. 33% gəldi bunun üstünə. Bunlar tarazlandı. Yol tapamıram. Bir də ruhumdan, üçüncü var da, ruhumdan da sinyal gəlir ki, yox, sən azad ruhlusan, sən azad olmalısan, sən ancaq Allaha hesabat verməlisən. Və bu ikisi güc gəlir yeni yetməyə, yeni yetmə başlayır, 13-15, 16-17 yaşında valideynlərə qarşı çıxmağa, sistemə qarşı çıxmağa. Travma yaşayır və gəlir qəbula. Sistem terapiyası geniş anlayış, geniş yanaşma tələb edir pasiyentə.